أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد والصناء لله رب العالمين والعاقبة للتقوى واليقين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد صلى الله عليه وسلم Ali ibn Abi Talib ve Fatıma ve Zahra ve Hasan ve Hüseyin ve Ali ibn Hüseyin ve Muhammed ibn Ali ve Cafer ibn Muhammed ve Musa ibn Cafer ve Ali ibn Musa ve Muhammed ibn Ali ve Ali ibn Muhammed ve Hasan ibn Ali ve Hüccetül Kaim el Mehdi salavatullah aleyhim ecmaîn ve la'natullah ala a'daihim ecmaîn min el-an ila yevm yevmiddin Rabbi şrah li sadri ve yessir li emri ve ahlul ugdeten min lisani يَفْقَهُ قَوْلِي صدق الله العلي العظيم عباد الله أوصيكم ونفسي بتقوى الله أعزائي المؤمنين bir daha özümü ve siz azizleri ilahi təqvaya riayet etmeye davet edirəm. Allah müteal bizleri təqvalı yaşamaqda müvəffəq eləsin inşallah. Keçən cümələrdən yadınızdadırsa ölümün barəsində danışırdıq və Bərzəx aləmi, biz öləndən sonraki bir həyatımız var ta qiyamətin gününə qədər bərzəx aləminin barəsində danışırdıq. Dedik ki, ölüm anı çox çətindir. Ondan sonra bir qəbir həyatı, bir bərzəx həyatı insanın başlayır və onun barəsində müəyyən qədər danışdıq. Ki, gəldi sözümüz bu yerə yetişdi ki, bildik ki, çox çətin bir yerdir, bildik ki, çox ağır hesab kitabı var, imtihanı var. Bəs o zaman Bərzəx həyatında bizim köməyimizə yetə biləcək əməllər hansılardır? Biz bu dünyadakı nə qədər fürsətimiz var, hələ həyatdayıq, yaşayırıq və bildik ki, çox təhlükəli bir imtihan bizi gözləyir. Adətən məktəbdə oxuyan bir uşağa ağır bir imtihanın barəsində danışırsansa, əgər o uşağın ağlı varsa, Vaxtı var, oturub imtihana hazırlaşmalıdır. Sabah imtihanda kesiləndə da heç kimi qınamamalıdır. Çünki ona xəbərdarlıq olunmuşdu və fürsəti də var idi və imkanı da var idi dərs oxumasın. Allah da gəlib bizə Quranda xəbər verirdir. Bu cür ağır bir gün sizi gözləyir. Belə bir çətin imtihanınız olacaq. Və o imtihanın barəsində bizə vaxt da, müddət də verib və şərait də verib. Allahın lütfü, mərhəməti fərqlidir. Məktəbdə biz imtihana hansı suallar düşəcək bilmirik. Allah deyir ki, mən sizə bu başdan sualları da deyirəm. Hansı suallarla üzləşəcəksiniz? İndidən sizə deyirəm, konspekti də mən sizə verirəm. Yetər ki, hazırlaşın. Ora əli boş gəlməyin. Bu sualların cavabsız qoymayın. Orada ki, təlqində də biz oxuyuruq qəbrə qoyarkən, Hədislər bizə deyir, insana veriləcək ilk suallar bulardır. Səalakə ən Rabbik təlqində deyirik. Səndən soruşulacaq Rabbin kimdir? Birinci sual bəndəyə ki, dünyasını dəyişdi, qəbr həyatı başladı, bərzəx həyatı başladı. İlk sual budur. Rabbin kimdir? Rəbb o şey deyilir ki, ona sitayiş olunur. İnsanın hal-ı həyatında çoxlu Rəbbi ola bilər. Büddər Rəbbidir, nəfs Rəbbidir, dünya malı Rəbbidir. Hər kəsə görə dəyişə bilir. Mənsəb Rəbbidir, şöhrət Rəbbidir. Bizə qiyamətdə bu sual veriləcək. Sənin Rəbbin bəndin hansıydı? Nəyi özün üçün meyyar bildin, sitayiş amalı bildin? Sənin Rəbbin nə idi? Ardıca sual onlar, ən nəbiyyik, sənin peyğəmbərin kimi idi? Özə peyğəmbər öndər kimi seçmişdin? Ən əyimmətik və sənin imamların kimi idi? Sənin öndər imamların olmalıydı. Necə ki, Həzrət Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm buyurur,
Hər kəs dünyadan öz zəmanə imamını tanımadan getsə, mafı cahiliyyə, cahil dövrün müşrikləri kimi dünyadan köçmüş olar. Mütləq sən imamını tanımalısan. Sənin məsum imamın kimdir? Bunu bilməlisən. Ən dinik. Sənin dinin nədir? Din seçimi çox önəmlidir. Dünyada dinlər çoxdur. Sənin dinin nə idi? Dinin barəsində soruşlar. Və ən kitabik. Sənin kitabın barədə. Müqəddəs bildiyin kitab hansıydı? Dünyada bunları eşitmişdim. Qəbirdə mənə imkan versələr, cavabım bu olacaq. Mənim Rəbbim barəsində məndən sual soruşlarkən deyərəm ki, Allah Əzzə və Cəl Peyğəmbərimin barəsində Peyğəmbərimin adını deyərəm. Məsum imamlarımın adını soruşsalar, cavab verərəm. Kitabımın barəsində soruşsalar, deyərəm, Qurandır, dinim İslamdır. Lakin bizdən bu cavablar qəbul olunacaqmı? Mühüm olan məsələ budur. Həzrət İmam-ı Sadiq əleyhissalamdan da hədis buyurur. O zaman ki, bəndədən sual soruşuldu və o da cavablarını dedi. Fə yunadi munadi minəssəma göydən bir münadi nida eləyər. Sədəqə əbdi bəndə düz dedi. Onun dünyada Allah olub, Rəbbi. Onun kitabı Quran olub, onun dini İslam olub. İslam dininə görə bir yaşam tərzi seçib insan. Bugün mən deyirəm, dinim İslamdır, amma heç müsəlman kimi yaşamıram axı. Bütün günah məclislərində varam, bütün işrət məclislərində varam. Mağazadan bir şey alarkən onun halal haramının mənim için əhəmiyyəti yoxdur. Və hətta bugün elə bir zamana gəlib çatmışıq ki, hamımız müsəlmanıq. Birindən kəsilmiş bir toyuğun, bir kalbasanın və s. halallığın soruşanda məsxəri olunur insan. Ki, sən də daha geridə qalmışsın. Geridə qalmışdır deyil, Allah bizi yaradıb və bizə Quran buyurur ki, biz sizə ancaq paç şeylərin yeməsini icazə vermişik. Əgər geridə qalmışdırdısa bu günləri mən libasımda bürünməm, əgər geridə qalmışdırdısa mən yediklərimdə paçla qeyri paçı bir-birindən ayırt etməyim, əgər geridə qalmışdıqdısa insanlar məhrəm, naməhrəm münasibətlərində bir-birini gözləməsi, bir gəncdir, gedir qohumların evinə, əmi qızları, bibi qızları gəlirlər, istəyirlər, əllə görüşələr, daha məhrəm görüşələr, din buna icazə vermir, din buna qadağan eləyir. Biz müsəlmanıqsa, biz müsəlman tərzində yaşamalıyıq və bunu müsəlman olaraq qəbullanmalıyıq. Əgər bu çadalananları, bu günləri özlərini daha müasir bilənlər geridə qalmışdıq kimi qələmə verirsə, o zaman biz dedik ki, əsl geridə qalmışdığa qaydın tarixin səhifələrinə baxın. İnsanlar sivilizasiyadan öncə bu cür yaşayırdı. Bir şeyin paç olub olmamasında əhəmiyyət yox idi. Bir yerdə leş tapırdılar, yirdilər. Dinimiz deyir, bismillahsız kesilmiş. Hər hansı bir heyvan leşdir. O dövrdə insanlar giyimə diqqət eləmirdilər, elə əyinlərinə bir parçanda tapırdılar, büküb gəzirdilər. Biz deyirik, geridə qalmışdıqsa, ən geridə qalmışdıq bu idi. İnsanlar sivilizasiyadan öncə bu cür yaşayırdılar. İnsanlar məhrəm, naməhrəmlər bilmirdi nə idi. Vəhşi, cəngəllik, meşə qanunları ilə insanlar yaşayırdılar. İslam gəldi insanlara mədəniyyət dərs öyrətdi. Geridə qalmışdıq bu idi, insanlar qızlarını öldürürdülər, qız evladı olduqlarına görə xəcalət çəkirdilər. İslam gəldi, xanıma dəyər verdi, dedi, xanım bir incidir, gərək örtünə. Onun inci olduğuna görə onu məhrəmlərindən başqa heç kimin görmək ixtiyarı yoxdur. Özünə dəyər verməlidir. O məhdudiyyətlər xanıma tətbiq olunmur. Xanım məhdudiyyətlər tətbiq edir ki, mənə öz həyat yoldaşımdan başqa heç kimin görmək ixtiyarı yoxdur.
xanımın tətbiq etdiyi məhdudiyyətlərdir. Nəinki İslam xanıma məhdudiyyətlər tətbiq edir. Çox təəssüf ki, İslam dəyərləri bu günləri manipulyasiya olunur, ucuzlaşdırılmağa çalışır, geridə qalmışlıq kimi insanlara təqdim olunmağa çalışır. Amma İslam bunlara daha çox dəyər verir. Qardaşı Həzrət buyurur, o zaman ki nida olundu, sadaqa əbdi, bizim əbdimiz düz deyir, onun Allah'ı Peyğəmbəri düz deyir, bulardır. Əfrişu ləhu fi qabrihi minəl cənnə. Onun qəbrinin içində cənnətdən bir xalça döşüyün. Vəftəhu ləhu fi qabrihi babəm iləl cənnə. Onun qəbrinə bir dənə cənnətdən qapı açın. O zaman qəbir nuraniyyət tapır, işıqlanır. Fəbəşşruhu min siyabil cənnə fəlbəsuhu min siyabil cənnə ona cənnət libaslarından giyindirin hətta yətiyənə və ma indənə xeyrunlə o vaxta qədər ki onu bizim yanımıza gətirərlər və bizim yanımızda ki onun üçün ən xeyirli şeylərdir sümmə yuqalulə sonra ona deyilər num nəvmətə ağılsın gəlin rahat uyuduğu kimi sən də rahat uyu Ən rahat yatacağın yer buradır sənin. Dünyada sən heç vaxt rahatçılıq tapmamısan. Num, nəumətən, la xulmə fiha. Bir yuxudur ki, burada qorxula heç vaxt yuxu görməyəcəksən. Ən rahat yuxun budur. Lakin İmam Sadiq əleyhissalam buyurur, bəzilərinin münadi nida eləyər, fəyunadi münadi minəssəma kəzəbə əbdi. Bu deyirsə ki, mənim Rəbbim Allahdır. Kitabım Qur'andır, dinim İslamdır. Nida gələr, yalan danışır. Dünyada bu cür yaşamadı bu. Dedi, kitabım Qur'andır, amma bir dəfə o Qur'anı açmıyor ki, bilər, kitabımda nə deyirlər ona. O kitabını bükmüşdü, qoymuşdu taxçada. Əsgər yola salandı altından keçirdə, gəlin yola salandı altından keçirdə. Arada bir öpə qoya ora. Çox üzr istəyirəm, müqəddəs bir kitabın barəsində bu ifadəyə görə. Sadəcə qoruyucu bir süvenir kimi. Allahın kitabına olunmuş ən böyük zülm oldu bu. Düşmən 70 il Sovetlər dönəmində bunu bizə təbliğ elətdirdilər ki, o müqəddəsdir, onu əl döymək olmaz, bütün və əl satmaz bir yerə qoyun. Nə bağda uşaqlarınız onu oxuya bilsin. Və istədiyinə də nail oldu. O zaman mən deyə bilərəm, mənim kitabım Qurandır, mən o kitabı dünyada açmışdım. Bilirdim orada nə yazılmışdı, Allah məndən nə istirdi, Allah hansı yaşayışı məndən tələb edir. O zaman deyərlər sədaqə əbdi, yoxsa mən o kitabdan bir xəbərəmsə, o zaman deyəcəklər kəzəbə əbdi, yalan danışır mənim bu bəndəm. Onun ümumiyyətdə bu kitab barəsində heç bir anlayış yoxdur. Bu kitab ona ancaq and içmək üçün lazım idi. Alver eləyəndə bir şey 5 manat baha satmasın deyirdi Quran haqqı. Bundan başqa bir şey üçün istifadə eləməyib, maşından asırdı, suvenir kimi. Bu Qurana zülümdür. Quran bəli müqəddəsdir. Bəli əsgər keçirdəndə yola salanda öpsün, yola salaq onu. Quran inşallah köməyi olsun. Amma bu Quranın mahiyyətini dəyişir, bu Quranın məzmununu dəyişir, bu Qurana qarşı olunmuş bir zülüm. Və ona nida olunar ki, onun cəhənnəmdən bir qapı açın qəbrinə, çünki yalan danışır. Ona görə, bunlar ki, Allah bizə indidən o imtihanın barəsində də xəbər verib və o imtihanın sualları barəsində də bizə xəbər verib. O zaman neynəməliyik? O zaman nə qədər fürsətimiz var? O qədər, nə zaman vaxtımız var? Biz bu imtihanın suallarına hazırlaşaq və bir cür həyat tərzi yaşayaq ki, o zaman bu şeyləri biz iddia edərkən bizə kəzəbə əbdi deyilməsin. İnşallah ki, Allah müteal bizlərə sədəqə əbdi, mənim bəndəm doğru danışır, doğru deyir. Bu, İslami bir həyat tərzi yaşamışdır, deyilsin. Allahın verə izzətinə, cəlalına, əzəmətinə. Allah müteal bu cümə gününün bərəkətindən bizləri bir nəsib etməsin. Əuzu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim.
Elhamdu ve senâu lillâhi rabbil âlemîn ve l'âkıbetu l'teqvâ vel yakîn. Ve salatu ve selamu ala eşrefil enbiyâi vel mursalîn. Habibina ve habibi ilahil âlemîn Ebil Kasım Muhammed sallallahu aleyhi ve âlihi ve sellem. Ve ala ehli beytihi tayyibina tahirina l-meqsumin. ولعنه الله على اعدائهم اجمعين من الان الى قيام يوم الدين رب اشرح لي صدري ويسر لي امري واحلل عقده من لساني يفقه قولي صدق الله العلي العظيم عباد الله اوصيكم ونفسي بتقوى الله عزيز المؤمنين günlerin seyyidi Cüm'a günündə məkanların ailəsi Allah evində əvvəla özümü və siz əzizləri ilahi təqvaya riayət eləməyə dəvət edirəm. Allah mütəal bizləri təqvalı yaşamaqda müvəffəq eləsin inşallah. Amin. Allah mütəal insanı xəlq etdi. Bəşər aləmində Allah mütəal insanın xilqətinin barəsində ki, bu qədər məxluqlar Allah xəlq etmişdi, yalnız insanın xilqətinin barəsində Allah mütəal buyurur, Əuzu billahi minə şeytanir racim, Ləqəd xələqnəl insənə fi əhsəni təqvim. Biz insanı ən gözəl biçimdə xəlq elədik. Yəni, ən mükəmməl biçimdə yaradılışların içində Allah mütəal buyurur ki, biz insanı xəlq eləmişik. Və bu xilqətin müqabilində yeganə bir yerdədir ki, Allah xəlq etdiyinin barəsində belə bir fikir buyurur, Təbarəkəllahu əhsənül xaliqin. Buna görə də afərin olsun Allaha. Allah özü öz yaratdığına görə özünə afərin deyir. Yəni, yaradılışların ən gözəlini, yaradılışların ən mükəmməlini biz yaratmışıq. Əlbəttə, Qur'an-ı Kerim buyurur insanın barəsində ki, biz insanı kəramətli xəlq etdik. İnsanın iki cür dəyəri var. Ümumilikdə hər bir şeyin iki cür dəyəri var. Bir insanın zatı dəyərləridir ki, o bizdən aslı deyil. Məsələn, biz insan olaraq yaranmışıqsa, bu Allahın bizə verdiyi bir dənə dəyərdir, bu bizdən aslı deyil. Bir də insan elə mükəmməl yaşaya bilər ki, Allah mələikəsinə təqdim eləyər, deyər, bax, mən dediyim insan budur, mən bunu xəlq eləmişəm. Məsələn, bir dənə... Daşdır, görürsən ki, o qədər qiyməti yoxdur. Amma onu cilalayırlar, emal eləyirlər, üzərində işləyirlər, gəlir olur, məsələn, daşqaş, brilyant, çox qiymətli olur. Yoxsa özü-özlüyündə çox da dəyərli deyildi. Onun üzərində işləniləndən sonra daha dəyər tapır. Və yaxud bir ağac parçası və yaxud bir dəmir parçası, ki, öz-özlüyündə o qədər də əhəmiyyətli deyildi. Amma onu nəqqaş üzərində işləyir, onu elə bir hala gətirir, salır ki, görürsən, muzeydə milyonlar dəyərinə satılır, milyonların müqabilində satılır. Həmən bir şeydir ki, dünən ona əhəmiyyət verilmirdi. İnsanın da iki cür dəyəri var. Bir, bu da Allahın bizə bəxş etdiyi dəyər. Allah bizi insan olaraq xəlq edib. Lakin Allah bu xəlq etdiyinin misiyasını özü öncədən də təyin edir. Deyir, mən ki, insanı yaratmışam, bu insan səbəbsiz yaranmayıb. Mənim bu qədər məxluqatım var idi, nə ehtiyac var idi bu insanın yaradılmasında? Və hətta mələikə sual vermişdi, Allah bu insanı niyə yaradırsan? Səbəbi nədir bunun yaradılmasına? Allah bizim xilqətimizin yaradılış fəlsəfəsini özü deyir. Deyir, mümkündür siz özünüz dərk etmərsiniz, başa düşmərsiniz. Amma mən sizə deyim, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسِ اِلَّا لِيَعْبُدُونَ
Mən cinniləri və insanları yaratmazdım. Buna görə yaratdım ki, illa liya'budun, mənə ibadət eləsinlər deyə. Əslində, mənə əbd olsunlar deyə. Hər vaxt ibadət etməklə insan əbd ola bilmir. İblis 6000 il ibadət etdi, amma əbd ola bilmədi. Allah dərgahından qovuldu. Allah deyir, helə ibadətlə işlər tamam olmur. İnsan namaz da qılır, oruc da tutur, zikr də eləyir, ziyarətə də gedir, zəkat da verir, xumusu da verir. Deyir, yox, bunlar ibadət də öz dinindədir, yerindədir. Amma əbd olmaq bir başqa şeydir. Əbd olmaq təslimiyyətdir. Əbd olmaq hər bir halda Allah, mən özümdən bir şey düşünmürəm. Özümdən bir qərar vermirəm. Sənin qərarların mənim üçün önəmlidir. Burada mənə desən namaz qıl qılaram. Burada mənə desən namazı saxla saxlayaram. Axı mən ibadət edirəm, nə olsun deyə olmaz. Baxın İmam Hüseyn əleyhissalama həcc vacibdir. Həzrət həcc ziyarətindədir. Amma orada ki əbdidir, bəndəçiliyi gəlib önə, deyir Allah, burada mənim vəzifəm nədir? Vəzifəm Kərbəlaya getməkdir, mən həccimi də dayandıraram. Bu zaman insan gəlir Allah yanında dəyər tapır, məqam tapır. Peyğəmbər zamanında, Həzrət Əli əleyhissalamın zamanının insanları məyər ibadət əhli deyildilər, hamısı gözəl ibadət edirdilər və bəlkə məndən daha artıq ibadət edirdilər. Elələri var idi ki, gecə gündüz ibadət edirdilər. Və Həzrət Əmir əleyhissalamı şəhid eləyən qovmun barəsində tarix yazır ki, ibadətdən dizləri qabar bağlamışdı, oruç tutmaqdan sümükləri çıxmışdı. Yəni, ibadət əhli idilər. Lakin əbd ola bilməmişdilər, bəndə ola bilməmişdilər. Əsli xilqətin mənasını itirmişdilər. Əsl xilqətin dəyəri nədən ibarətdir, onu itirmişdilər. İnsan öz istəklərini kənara qoyub, ilahi iradəyə təslim olarkən həqiqi xilqətin mənasını özündə etibarlayə bilir. Və bu günləri bəşərin ən ali şəxsiyyəti, hər iki cahanın xanımlar xanımı, xanım Fatımə Zəhra salamullahi əleyhanın şəhadət günləridir. Xanım Fatımə Zəhra salamullahi əleyha həqiqətən insanlığın, insan yaradılışının bir dənə nümunəsidir. Heç təsadüfü deyil. İmam-ı Zaman Əccəlallahu Fərəcəhu Şərif barəsində xanımın buyurur ki, nənəm Fatımədə bizlər üçün ülgi var, nümunələr var. Bir dənə Allahın hüccəti, bir dənə xanımı deyir, bizim üçün ülgülər var, nümunələr var. O nümunələr nədən ibarətdir? Daim seçimlərində ilahi seçimləri önə seçmək. Təslimiyyət. Mənim bir istəyim yoxdur Allah. Mən bir heçəm Allah. Sən hər halda məni görmək istəyirsən, o halda da məni tapacaqsan, görəcəksən. Əsl bəndəçiliyi budur. İmam Həsən Əsgəri əleyhissalam buyurur, biz sizlərin üzərimizdə olan Allahın hüccətiyik, nənəm Fatımə bizim üzərimizdə olan Allah hüccətidir. Nə məna daşıyır? Allahın hüccətinə hüccətdir. Niyə? Çünki o əbd ola bildi. Əsl xilqətin mahiyyətini ehtiva eləyə bildi. Yaşayışı ilə, qərarları ilə, seçimləri ilə. Heç vaxt nəfsi düşüncələri, nəfsi istəklərinə görə seçim etmədi. Heç vaxt öz qərarlarını önə gətirmədi. Bütün qərarlarında, bütün seçimlərində Allah burada məndən nə istəyərdi sualını qarşıya qoydu. Həzrət Əmir əleyhissalamın vilayətinin müdafiəsində burada Allah məndən nə istəyərdi sualını qarşıya qoydu. Həzrət Əmir əleyhissalamın zamanı çox mühüm bir zamandır və təhlil olması bir zamandır. İnşallah ki, sabahları Allahın izni ilə xanım Fatımə Zəhra salamullahi əleyhanın şəhadəti ilə əlaqədar
məclisimiz var məsciddə, şam namazından sonra. Allah nəsib eləsə, orada bu mövzunun barəsində, xanımın seçimlərinin barəsində daha geniş Allahın izni ilə danışar, Allah nəsib eləyərsə. Bu qədərin, biz deyək ki, xanımın seçimlərinin barəsində bir duası kifayətdir. Mən bu sözü deyim, inşallah tamamlayayım, amma bu mövzu qalar Allahın izni ilə sabah barəsində ətrafında danışaraq. Xanım dua eləyir. Biz də dua eləyirik. Bizim dualarımız adətən nədir? Bizim dualarımız öz salamatçılığımızdır, xəstələrimiz üçün şəfadır, ruzudur, balalarımızın xoşbəxt olmasıdır, evimiz olsun, maşımız olsun və s. Bunların barəsində daim dua eləyirik. Xanım Fatımə Zəhra salamullahi aleyhanın duası nədir? Xanım duasında buyurur, ilahi, dünya həyatında bəlalar qaçılmazdır. Səndən xahişim budur, səndən istəyim budur. Bəlaları mənim dinimdə qərar ver. Hər nə bəla gələcəksə, mən ona hazıram. Canıma gəlsə, malıma gəlsə, hər bir şeyə bəla gəlsə, mən bunlara razıyam. Amma dinimə bəla gəlməsin. Dininə müğayyətdir. Baxın, kamil insan nümunəsi budur. Allahın xilqətdə tərif etdiyi insan nümunəsi budur. O insanlardır ki, yalnız Allah üçün yaşaya bildilər. O insanlardır ki, yalnız Allaha görə qərar verdilər. O insanlardır ki, yalnız Allahdan başqasına ibadət etmədilər. Allahın verək izzətinə, cəlalına, əzəmətinə. Allah müteal bizləri xanım Fatımə Zəhra salamullahi aleyhanın gücümüz müqabilində məqamını dərk edib, o xanımın amallarını anlayıb və o xanımın getdiyi yolun izləri ilə getmək bizlərə nəsib eləsin inşallah.